Azərbaycan televiziyasının efirində xəbərlərin saat 10 buraxılışını izləyirsiniz. Studiyada Nərmin Xəlilovada hər vaxtınız xeyir. 2020-ci il oktyabrın 22-si müharibənin 26-cı günü idi. Bugün rəşadətli Azərbaycan ordusu irəliləyir, torpaqlarımızı işğaldan azad edirdi. Prezident İlham Əliyev rəsmi Twitter səhifəsində sevincli xəbərləri paylaşaraq Füzuli, Cəbrayıl, Zəngilan rayonlarının bir sıra kəndlərinin və Ağbənd qəsəbəsinin işğaldan azad edilməsi məlumatını xalqa çatdırdı. Eyni gündə ordumuzun keçirdiyi uğurlu əməliyyat nəticəsində cəbhənin Qubadlı istiqamətində Ermənistan silahlı qüvvələri müdafiə olunan bölmələri ciddi itkilər verərək mühüm yüksəkliklərdən və bir sıra mövqələrdən geri çəkilməyə məcbur olundu. Qarşı tərəfin 5-ci və 543-cü dağıtıcı alaylarının müdafiə sahələrinə indirilən atəş zərbələri düşmənin itkilərini artırdı. Ermənistan isə yenə mülki infrastrukturu hədəf alaraq Oğuz, Qəbələ, Bakı su kəmərinə raket hücumu həyata keçirdi. Müdafiə Sənayesi Nazirliyinin müəssisələri yeni növ zərbə tipli daha güclü iti qovan pilotsuz uçuş aparatlarının seriyalı istehsalına başladı. Eyni zamanda Azərbaycan, Suqovuşan və Talış kəndlərinə gedən tarixi yolların bərpasına start verdi. Bugün BMT-nin Cenevrə ofisində İnsan Hüquqları Komitəsinin 142-ci sessiyası çərçivəsində Bakı Təşəbbüs Qrupunun təşkilatçılığı ilə mülki və siyasi hüquqlar haqqında beynəlxalq pakt və Fransız müstəmləkəçiliyinin nəticələri adlı beynəlxalq konfrans keçiriləcək. Tədbirdə Fransanın və Niderlandın əsarətində olan ərazilərin parlamentarilləri, qeyri-hökumət təşkilatlarının və siyasi partiyaların rəhbərləri, ekspertlər, elm xadimləri, beyin mərkəzlərinin tədqiqatçıları, həbilə bir sıra ölkələrin BMT-nin Cenevrə bölməsində akreditə olunmuş diplomatları iştirak edəcəklər. Konfransda Afrika xalqlarının hüquqları uğrunda mübarizə aparan tanınmış fəal Kemi Seba'nın iştirakı planlaşdırılır. Tədbirin məqsədi Fransa və Niderland tərəfindən aparılan müstəmləkə siyasətinin yaratdığı sosial, siyasi və ekoloji təsirləri müzakirə etmək və beynəlxalq ictimaiyyəti dekanalizasiya prosesinə dəstək verməyə çağırmaqdır. Livanın paytaxtı Beyruta hava hücumları intensivləşir. İsrail ordusu gecə və səhər saatlarında Beyrutun cənubuna zərbələr endirib. Livan Səhiyyə Nazirliyinin məlumatına görə Rafiq Həriri xəstəxanasının hədəfə alınması nəticəsində 4 nəfər həlak olub, 32 şəxs yaralanıb. Ölənlər arasında az yaşlı da var. Dağıntılar altında qalanlar olduğundan tələfat sayının artacağı istisna edilmir. Beyrutdakı digər tibb müəssisəsinin altında isə Hizbullah hərəkatına məxsus 100 milyonlarla vəsaitin gizlənilməsi iddia edilir. İsrail Müdafiə Qüvvələrinin mətbuat xidməti xəstəxana altındakı bunkerdə yarım milyard dollar həcmində naxt, pul və qızıl külçələrinin saxlanıldığını bəyan edib. Ordunun rəsmi nümayəndəsi Daniel Xaqare, Livan hökuməti və beynəlxalq təşkilatları Hizbullahın bu aktivlərdən İsrailə qarşı terror və hücumlar üçün istifadə etməsinə imkan verməməyə çağırıb. Rusiya və Ukrayna müharibəsi şiddətlənir. Bir gecədə Rusiyanın 5 vilayətində Ukraynaya məxsus 18 ədəd pilotsuz uçuş aparatı vurulub. Bu barədə ölkənin Müdafiə Nazirliyinin hesabatında deyilir, bildirilir ki, Bryansk vilayəti üzərində 11, Belqrad vilayətində 3, Kursk vilayətində 2, Tula və Aryol vilayəti üzərində isə bir dron vurulub. Tula vilayətinin qubernatoru gecə saatlarında bir-birindən 150 km aralıda olan 2 spirt zavoduna dron hücumu edildiyini bildirib, qubernator bu hücumların dəf edildiyini, lakin zavodlara ziyan dəydiyini qeyd edib. Daha bir spirt istehsalı zavodu Tambov vilayətində hücuma məruz qalıb. İlkin məlumata görə hücumlar nəticəsində xəsarət alan yoxdur. NATO-nun Baltik dənizi regionuna cavabdeh yeni dəniz əməliyyatları komandanlıq mərkəzi fəaliyyətə başlayıb. Bu barədə Almaniyanın müdafiə naziri Boris Pistorius məlumat verib. Bildirilib ki, struktur Almaniyanın Rostok şəhərində yerləşir. Ona Almaniyalı admiral və NATO-nun 11 ölkəsindən Böyük Britaniya, Danimarka, Estoniya, Finlandiya, Fransa, İtaliya, Latviya, Litva, Niderland, Polşa və İsveçdən 180 nümayəndə rəhbərlik edir. Məlumata görə komandanlığın vəzifələrinə regiondakı vəziyyətin gecə-gündüz monitoringi və alyansın Baltik dənizindəki fəaliyyətinin əlaqələndirilməsi daxildir.
Hindistanla Çin arasında sərhəddə patrul fəaliyyətinin bərpa edilməsi ilə bağlı razılıq əldə olunub. Bununla da 4 ildir davam edən sərhəd qarşıdurmasına son qoyulub. Bloomberg agentliyinin Hindistanın Xarici İşlər Nazirliyinə istinadən yaydığı məlumata görə bu açıqlama Çin prezidenti Xi Jinping və Hindistanın baş naziri Narendra Modi'nin Rusiyada keçiriləcəyi BRICS samitində iştirakından bir gün əvvəl verilib. Bu isə iki lider arasında mümkün iki tərəfli görüşə yol açır. Albaniyanın keçmiş prezidenti İlir Meta korrupsiya və mütəşəkkil cinayətkarlıqla mübarizə üzrə xüsusi prokurorluğun göstərişi ilə paytaxt Tirana yaxınlığında saxlanılıb. Buna səbəb korrupsiya işi və əmlakı bəyan etməkdən imtinadır. Qeyd olunur ki, sabiq prezident Meta iyunun ortalarında ailəsinin əmlakı ilə bağlı xüsusi prokurorluğun müstəntiqlərinə ifadə verərək heç vaxt maliyyə məsələləri ilə məşğul olmadığını bildirib. Buraxılışımız davam edir. Aramsız yağışlar paytaxta bir sıra fəsadlar törədib. Bəzi ərazilərdə evləri yol ötürücülərini su basıb. Yollarda avtomobillərin hərəkəti çətinləşib. Bir neçə avtomobil Sabunçudakı tuneldə köməksiz vəziyyətdə qalıb. Bu kimi hallarla bağlı Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə daxil olan zənglər əsasında qurumun Dövlət Yanğına Mühafizə və Xüsusi Risklər Xilas Etmə Xidməti ərazilərə cəlb olunub. Belə ki, su basmış yerlərdən suyun çəkilərək kənarlaşdırılması, habelə bəzi ünvanlarda köməyə ehtiyac olan vətəndaşların təhlükəsiz əraziyə təxliyə edilməsi üçün Nazirliyin Dövlət Yanğından Mühafizə Xidməti, Xüsusi Riskli Xilas Etmə Xidməti və Bakı Regional Mərkəzinin qüvvələri cəlb edilib. Görülmüş tədbirlər nəticəsində bir sıra ünvanlardan suyun çəkilərək kənarlaşdırılması təmin edilib. Köməyə ehtiyacı olan 3 az yaşlı olmaqla ümumilikdə 8 vətəndaşın təhlükəsiz əraziyə təxliyə edilməsi təmin edilib. Hazırda su çəkmə və digər təhlükəsizlik tədbirlərinin görülməsi davam etdirilib. Hava şəraiti ilə bağlı hazırda da paytaxtda nəqliyyatın hərəkətində çətinliklər var. Bununla bağlı Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi sürücülərə müraciət edib, zərurət yaranmadığı halda şəxsi avtomobillərdən istifadə etməməyə xahiş olunur. Təfərrüatları əməkdaşımız Rəhilə Rafiq qızı çatdıracaq. Rəhilə, nəqliyyatın hərəkətinin təmini üçün hansı işlər görülür? Buyurun. Bəli, dünəndən etibarən yağışın davamlı olaraq yağması nəticəsində hazırda bir sıra ərazilərdə su basmalar qeydə alınıb. Həmçinin elə nəqliyyatın idarə edilməsində də bir sıra çətinliklər mövcuddur. Elə buna bağlı Dövlət Yol Polisi İdarəsi əhaliyə müraciət ünvanlayıb və elə müraciətlə bağlı ətraflı məlumatı bizə Bakı Şəhər Dövlət Yol Polisi İdarəsinin bölmə rəisi Toğrul Nəsirli bildirəcək. Hər vaxtınız xeyir. Buyurun, söz sizdədir. Salam, hər vaxtınız xeyir olsun. İlk növbədə qeyd edim ki, avtonəqliyyat vasitələrinin sürücülərinə müraciət edərək onlardan yağışlı havalarda nəqliyyat vasitələrinin sürüşmə ehtimalının artmasını, eləcə də görünüş məsafəsinin əhəmiyyətli dərəcədə məhdudlaşmasını nəzərə alaraq yollarda sürət həddinin minimuma endirilməsini, ara məsafəsinin normadan artıq saxlanılmasını, nəqliyyat vasitələrinin mövsümə uyğun olaraq təchiz edilməsini, eləcə də nasaz nəqliyyat vasitələri ilə yola çıxmamalarını və sürücülərdən digər hərəkət iştirakçılarına təhlükə yaratmamalarını xahiş edirik. Yol hərəkətinin ən müdafiəsi iştirakçıları olan piyadalar da öz növbəsində diqqətli olmalı. Yolu onların rahat və təhlükəsiz hərəkəti üçün nəzərə tutulmuş keçidlərdən istifadə edərək keçməlidirlər. Unutmaq olmaz ki, ani diqqətsizlik yol nəqliyyat hadisələrinin baş verməsinə səbəb ola bilər. Hazırda paytaxtın inzibati arasında düşən küçə və prospektlərdə hansı ki sıxlığın yarana biləcəyi ərazilərdə əməkdaşlarımız tərəfindən gücləndirilmiş rejimdə xidmət təşkil olunub və nəqliyyat vasitələrinin rahat və fasiləsiz hərəkəti istiqamətində tədbirlər görülür. Çox sağ olun, Toğrul bəy. Elə hazırda sizə çatdıracaqlarımız bunlardan ibarət idi. Xəbərlər yeniləndikcə sizə ötürməyə çalışacağıq. Buyurun, söz sizdədir. Təşəkkür edirik ətraflı məlumatı üçün. Hörmətli tamaşaçılar, qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Leyla idi. Daha doğrusu Rəhlə Rafiq qızı idi və o hava şəraiti ilə bağlı elə Dövlət Yol Polisinin xalqa sürücülərə xüsusilə müraciətini çatdırdı ki, yollarda ehtiyatlı olmaq lazımdır. Ehtiyatınızı əldən verməyin. Əziz tamaşaçılar, bu saatda çatdıracaqlarımız bunlar idi. Xəbərlərin növbəti buraxılışı isə saat 12-də olacaq. İzləməyi unutmayın. Görüşmək ümidi ilə, salamat qalın. We'll be right back.